Rusiya Federasiyasında səfərdə olan Azərbaycan Respublikasının diasporla iş üzrə dövlət komitəsinin sədri Fuad Muradov Moskvada Rusiya Federasiyasının Federasiya Şurasının sədri müavini İlyas Ümaxanovla görüşüb. Elə Rusiya Federasiya Şurasında keçirilən görüşdə sədr müavini Fuad Muradovu salamlayıb və bildirib ki, bu görüşlər iki ölkə arasında olan əlaqələrin hər tərəfli inkişafından xəbər verir. İlyas Ümaxanov onu da qeyd edib ki, həm Rusiyada, həm Azərbaycanda icmalar üçün elə şərait yaradılmalıdır ki, insanlar özlərini vətəndə olduqları kimi rahat və konfortlu hiss etsinlər. Azərbaycanın diasporla iş üzrə dövlət komitəsinin rəhbəri Fuad Muradov isə öz növbəsində qonaqpərvərliyə görə İlyas Ümaxanova təşəkkür edib və Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın Rusiyaya səfərini xatırlayan Fuad Muradov iki ölkə arasında bütün sahələrdə əlaqələrin yüksələn xətlə inkişaf etdiyini bildirib. İki ölkə prezidentlərinin dostluq münasibətindən danışan komitə sədri onu da qeyd edib ki, bu digər ölkələr üçün örnək bir münasibətdir. Rusiya Federasiyasında Azərbaycanlıların bütün sahələrdə təmsil olduğunu qeyd edən Azərbaycan Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Azərbaycanın problemlərini də dilə gətirib bu görüşdə və nəzərinizə sataraq ki, görüşdə Azərbaycan Respublikasının Rusiya Federasiyasındakı səfiri Polad Bülbül oğlu da iştirak edib və onu da qeyd edək ki, gördüyünüz bu zalda Fuad Muradovun bir neçə dəqiqədən sonra Azərbaycan diasporunun nümayəndələri ilə görüşü başlayacaq və bu biz Real kanal olaraq bu görüş barədə də sizə ətraflı məlumat verəcəyik. Realda qalın, kanalı izləməkdə davam edin.